Sponsorlar: Azad Həyat Rehabilitasiya Mərkəzi və Herba Flora Şirkəti. Mənim döydülər atla karşısa. Təzdən bağladılar məni. Saat 6 tamam oldu. Vay, zonda səs-küy qalxdı. Ailəm dəydi bir-birinə. Ailəm dəydi bir-birinə. Zonu da nə elədilər? Mən dedim, bir-iki də yeri sındırsınlar. Onlar girdilər. Rəisə aid olan hansı ki obyektlər var, hansı ki istifadə edilir bu. Hamısını sındırdılar, tökdülər, dağıtdılar. Həmin ki, ucudan Allah hansı ki qoymadılar, qoydular o işləməyə. Onları döydülər, çırpdılar. Söhbət orada belə bir şərait qurmuşdu. Spesiali bir məhkumlar idi, seçilmişdi. Ya o məhkumlar onu eləyirdi orada, ya sındırırdılar da. Belə deyək də, başdan cürbəcür bir oyunlar açırdılar. Mən fikirləşdim, belə bir şeydir. Onu da yolu bir də orada ki, kəsib doğrayasın özü də. Həkim gəlsin, aparsın sən oradan. Bir də yolu oradan çıxmaq bu idi. Biz qaldıq, biz başladıq gizli şəkildə. Kart ilə yer var. Yəni onlara gizli şəkildə ola siqaret, gənc çay belə olmaz axı. Ya gizli şəkildə onları göndərməyə, cəmaatdan gizli-gizli yığmağa, sonra hansı bir vəsait yığmağa, nəsi bir zonda bir şərait qurmağa. Açığı deyim, mən ona pis demərəm. Belə deyək, orada ayaq yolu var idi, ümumi ayaq yolu. O ayaq yolların hər riyadda bir 20-30-dən kabinkalar var idi. Bu kabinkalar qapıları yox idi. Biyabırçılıq halda. Yəni, biz məsəl üçün pulu yığırdıq, ora qapı düzəltdirək. Sonra bir xəbər gəldi. Yenə də oğlunu atdan çəkmək istəmirəm. Kivoşin mənə icazə verilib, qara pul deyilən bir şey var. İcazə verib, qumar, bəlkəm işitmişsiniz, qumarda qara pul deyilən bir şey var. Yəni ki, qara dünyaya çatası bir hansı bir haqdır da, 20%, 10%. Yəni ki, onu sən başlayacaqsın yığmağa və İndiyə kimi yəni buna heç kimi deyilməmişdi, mənə amma icazə verildi. Rasxod na svayu smatreyni. Yəni öz bildiyin qədər o pulu, notuları kurs qoymadan sən onu idarə edə bilərsən. Yəni mən onda davenis qazanmışam ki, yəni ki, nə cibimə o pul gedir, nə bir şey. Mən də başladım o pulları yığmağa. Aydın məsələdir ki, mənə bağladılar. O karsa. Bir 15 sutka keçdi, ikinci 15 sutka rəis var idi, qaldırdı məni. Mənə qayıdıb demişdi ki, bəs Stas, sən də mənə düz başa düş, mən bu həyata hörmətim var. Yəni bu həyatında bir həyata, yazılmaya bir qanunu var. Mən də öz yazılan bir qanunları and içmişəm. Mən sənə hörmət qoyuram, bilməyəm sənə gələcək nə olacaq, amma hadisə məsləhət də vermirəm, o düz o dediyi sözləri deyirəm mən. Sən gelirsən prostokarsa, nə şərait istəyirsən, sənin üçün mən orada qururam, sigaret, gənc, sayıcılar, sakitcə. Kars yəni ki? Kars yəni ki, özünü pis aparan adamları qapalı şəraitə bağlayırlar. Aha. Zon açıq şəraitdir. Cəza çəkmək üçün də, cəza çəkmək üçün də, cəza çəkmək üçün. Yaraş, sağ ol. Bağlıdır. Mən iki nəfərli bir kamerayı salıblar. Düzdür, bütün şəraiti mənim üçün qurdu. Elə oldu ki, belə deyirdi, Qobustan həbsxanası. Yəni ki, cəza çəkmə müəssisəsinin içində əlavə də iş alırsan. Yəni, işin üstündə gəlmir, posta bir dənə də iş alırsan, özünü, oğru ideyasını təbliğ elədiyi görə, belə deyək. Başqa narşitirlər də olur, özünü zonda məsələ pis apardığını görə, amma əksər halda, yəni Qobustan həbsxanasında ən ağır narşitirləri basılırlar, hansı ki, oğru ideyasını təbliğ eləyən uşaqlardır. Məhkəmə gəldi, nəsə mənə çıxartdılar məhkəməyə. 2 il 6 ay mənə Qobustan həbsxanasını verdilər, bağladılar. Canlardaş, can nələr gör, bir dənə xoş günün eşitmədim. Yo, elə davam, elə bunun davamı da var. Nəsə, orada da Qobustana gəldim. Qobustana gəldim, yenə də deyirəm. Mən Qobustana gəldim, mən həmin Kars həbsxanasını qış vaxtına düşmüşdüm. Onda da pis xəstələnmişdim. Məndə atit xroniski oldu, akazısı orada. Liboy soyuq dəyməzlər, mənim qulağım başlayır. Yəni ki, dalıcı düşməsim, irin başlayır gəlməyə. Orada da Kars deyir ki, gün orta vaxtı düz matrasları götürürlər. Düzdür, ben şəraitlər qurmuşdum, bir dənə matraslar qalmışdı. Axır, sonra da xəstələndən sonra onu da icazə verdilər. Yəni ki, belə deyirdi, quru dəmirdən naralar idi, dəmir üstündə yatırdım da demək var. Nəsə, orada da xəstələndim mən, gəldim, nə qulaqlarım eşidirdi, nə bir şey. Onda artıq bir dənə bu rəisin adını hallandırmaq istəyirəm. Sədaqət müəllim var idi orada, rəis idi. Yəni, mən onlardan neçin də rəislə mən rastlaşmışam, onun kimi mən hörmət qoyan bir adam, mən orada görmədim. Qaldı ki, biz belə deyədə ayrı-ayrıcı bir yolçu olan adamlardır həmin zamanədə. O mənə qarşıladı, yenə də bu dövlət uşağıza söhbəti prosesi, eyni prosesdə, hər gedir, eyni proses mənə deyilirdi.
Mən də yenə də onlar prisini dedim ki, səbəb nədir? Yəni, mən bunları tərəfdə daha çox istəyir gördüm. Yəni, həqiqətən də yenə də belə oldu. Mənə aldılar karantinə, yenə də mən orada Qobustanda bu ümumi bu vəziyyətə baxan tərəfdə mən müalicə olunmuşam. Yəni onlar bilirdilər də artıq sən. Uje bilirdilər ki, gəlirəm. Mən ora gedəndən qabaq türmə poçtu var yenə deyilən şey. Uje xəbər gəlmişdi ki, yəni belə bir uşaq gələcək. O necə gedir? Türmə poçtu necə gedir? Türmə poçtu bir də balaca kağızlardır, yazılır, keçirdilər də. Cürbəcür yollar vardı keçirməyə. Müxtəlif türmələrə göndərirlər, eləmi? Bəli, bəli, müxtəlif türmələr bu yayılırdı. Sözlə də göndərilir. Yəni sözü sən kimdən ala bilərsən? Ki, o gizlət bilməyəcək kim. Bazı kağızlar da var bazı bu boyda şeyi harada gizlenme 200 tane yer var gizlenme el gizlenme onu tapabilmeyeceksin. Uşu gelmişti haber. Hemen bir bu periyotta hemen bu masalları Afrika'da gelmiştim oraya Qobustana. Bize necə lazımdı karşılandı orada. Yani ki bu kriminal tarafından. Müalicə olunduq. Her bir işaret bize quruldu. Danıştılar bize bir gözel bir kameralar yerleştiler. Yəni, özünə yaxın olan bir kamera yerləşdilər. Nəhz 3-4 ay keçəndən sonra mən özümü belə deyədə doğrultdum. Mənə saldılar, ümumi Azərbaycanın və Qobustan baxırdı. Ümumi Azərbaycanın bütün türmə şeyində vəziyyətə baxan bir yerə. Ümumi, yəni orada bütün söz-söhbətlər orada reşət olunurdu. Bütün ağır söhbətlər, hamısı oradadır. Yəni ki, məni oraya yerləşdirdilər, ora mənə gətirdilər. Kim yerləşdirdi? Bu kriminal aləmdə? Bəli, bəli, ola yerləşdirdilər məni. İndi yani, nəyə görə hallandırmaq istəmirəm, çoxsu olan içində rəhmətə gedənlər də var, olan içində çoxsu, yani, çox bəlkə hörmətli insanlardır. Ya hansılar ki, bura məsələn olan tabutları gətiriblər, yolları bağlayıblar bu ölkədə, yani ki, belə bir insanlardırlar. Nəsə, 2-6 ay yaxın mən orada qaldım, Qobustan həbsxanasında. Hələ həmin bu vəziyyətə baxan bir periodda, yəni söz-söhbətdə, temalar, ağır sxotkalar, az qorkalar, nələr-nələr görmədik biz orada. Elə avtoritetdə məsələsi gördük ki, hansı ki bu narkomançılığın qabağına dizləndi, çöküblər, yəni mal onları yıxıb, əməlli başda yıxıb. Onlar Bailey Levitt kimi türmələr görüblər, onların ağır periodları prajarkalar keçir, məndən bir xeyləm yaşda böyük insanlardırlar. Yəni ki, onlar bu mala görə mən görmüşəm nə vəziyyətə düşüblər. Düzdür, bəhrədə bir çıxartmadım ondan axı. Bunu gördüm, gözümlə görmüşəm. Mənim onda 21-22 yaşım var idi. Mən bu səviyyədə idim. Nəsə, ondan sonra mənlə bir həmin kamerada bir uşaq var idi. O, vərəm xəstəliyi xəstələndi. Onu göndərdilər, binədə olan Tubzona. Ora göndərdilər. O bilirdi ki, yəni biz belə deyək də, biz həmin yerdən çıxandan sonra, həmin kameralardan çıxandan sonra biz zonlara aparılırıq. 2 il altı qurtarmalıdır axı. Biz həmin zona qayıdacaq. Biz zona qayıdandan sonra biz zon üzrü görməyəcəyik. Çox. Yəni biz trokun axırına kimi qaldıq qapalı şəraitdir. Biz üzrü görməyəcəyik. Bilirdi ki, belədir. Biz ona həddindən artıq dostlaşmışıq orada. Hətta sağ olsun, elə onun anası gəlib mənim yanıma peridaçı gətirirdi o gedəndən sonra. Yəni ki, belə deyək də, hökməlidir həmin uşaq. Hökməlidir. Çox kömək elədi. Bu getdi, nə təhsil, kimdənsə, çeliz, çöl, haradansı, yəni ki, hörməti avtoriteti çox-çox idi onun. Özü kasıb ailədən, demirəm, imkanlıdır. Bu sözü birdən sözü bəs eləyirdi. Kimdənsə danışdı, nə elədi? Mənim elə 6 ayım qalmışdı Qobustanda qurtarmağımı. 6 ayda ki, 3 ay dəqiq isək. Bir də görürəm ki, məni etap eləyirlər. Mən də fikirləşirdim, məni etap eləyirlər. İndi o vaxtı belə bir şeylər var idi. Bir gələcək avtoritetə nəmzət olan bir şəxsləri sındırmaq da belə deyək. Elə biz o vaxtı bir 14-cü kolon idi o vaxt. İndi düz 14-də belə bir şeylər ləv eləyiblər ümumiyyətcə orada dəyişilib, rejimlər zatlar dəyişilib, yoxdur elə bir şeylər. Ora göndərirlər. Nə isə, ora bizə göndərəndən sonra mən fikirləşdim ki, başlayıcı ora göndərməyə. Mən ucə açıqdım, bir dənə qayçım var idi məndə. O qayçını götürdüm, böldüm iki yerə, gizlətdim. Nafsək şluç, yəni ki, söhbət daxili işlər işlərdə olmur. Söhbət orada belə bir şərait qurmuşdu, spesial bir məhkumlar idi, seçilmişdi. Ya, o məhkumlar onu eləyirdi orada, ya, sındırırdılar da. Belə deyək də, başdan cürbəcür bir oyunlar açırdılar. Mən fikirləşdim, belə bir şeydir. Onda yolu bir də orada ki, kəsib doğrayasın özü də. Həkim gəlsin, aparsın sən oradan. Bir də o yolu oradan çıxmaq bu idi. Mən orada hazır idim orada, psixoloji. Yəni, başqa seçim yoxdur da. Hətta orada nəinki kriminal tərəfdən, hətta kişilikdən də sınırsan. Yəni, belə vəziyyətdir orada. Yəni, orada boy bir kişi, bandit olsun, avtoritet olsun, kim olsun, yəni ki, o yolu seçicilik, özünü kəsib doğrayayım ki, belə vəziyyətə düşmür.
Dedi görürüm yox. Yani ki vaxt baxımından ya çok uzun gedir bu yol. 13 buradadır, 14 burada. Yaxındılar. Məsafə bir yarım saat olardı. Bir saate yaxın biz yol gedirdik. Qaç mən binəyə gəlmişəm. Çöldən gəldilər, danışdılar, elədilər. Mənə period elədilər. Yani orada rejim korpusu var idi. O korpusu saldılar. Həmin uşaq gəldi məni görüşdü də, elədi də. Onu da bildim ki, yəni ki xalq əziyyə nədir. Yəni mən hətta varanoqdan bu məhkumlar gətirən bir maşından mən düşəndə bizi düzləndirdilər. Başda adam çəkmək, sən adın familiya, adın familiya, adın familiya. Mən baxdı belə dedim ki, mənim adım Stasdır. Stasdan sənə, sən çəkil qalan, səni gözləyirlər. Naxabı çəkilər, mən kəmarım. Yəni ki, orada Vərim xəstəxanasında doldum mən. Orada bir ilə yaxın oldum, sonra həmin uşaq oradan bıraxıldı. Mən qayıtdım 13-cü zona. 13-cü zona təzədən mən gəldim, onda rəis dəyişilmişdi. Rəis dəyişilmişdi. Onun rəisi indi hal-hazırda bir tanımış adamdır. Adliyyə işçilərin içində. O mənə qabıl edir. Mən 15 gün mənə düzü karantinada saxladılar, bıraxmırlar. Mən başladım bir dərəbəli salmağa, çağırdım olan zamanlar çarınlik qızadı ki, bu nə oyundu çıxardınız, məni niyə zora bıraxmırsınız, ya təzdən qaytarın məni qobustana. Mənim düşün bir ildir təxmini var, belə sıroxumdan qalmışdı, qutarmağıma. Bir ildən biraz çox da, bir il 6 ay təxmini var, beləcə qalmışdı. Dedim ki, bu nədir, bıraxın, mən burada bu balaca yerdə mən nə qədər, orada da damat düş necədir. Yenə deyirəm, mənim qismətimdə belə düşüb ki, bir dənə yerdə qalmamışam da, o Stalin dövründə deyirlər, tuşlağı incidmək istəyirsə, etap elə olur. Yəni, pastayəni dəyişiklik, pastayəni rəis uyğunlaşmaq lazım, məhkumlu uyğunlaşmaq lazımdır. Yəni, cürbəcür insanlar gəlir, cürbəcür yerlərdən gəlir, biri dəlidir, biri xəstəsidir, biri ağlısıdır. Bu hamısı adamın əsəbini konkret işləyən, bunların yola gedmək çox çətindir, həddindən artıq. Həm dövlə, həm də ki, bu belə deyək də, bu Daxili İşlər Nazirliyi tərəfdən, onların danışması, nəsə başa salması olar, sənə başa düşməlidir, sən onlar başa düşməlidir, sən məhkum tərəfdən, yəni bunlar bilmirsən necə eləyəsən. Nəsə sabahsı gün mənə rəis qəbul elədi, belə deyək, zonun xəzəyini deyirlər, qəbul elədi, mənə qayıdıb deyir ki, Stas, mən səni çox gözəl başa düşürəm, çox gözəl də tanıyıram, gəl belə eləyək. Mən də köhnə bir əməliyyatçıyam. Mən də bir əməliyyat aparım zonda. Baxım görüm, sən zonu buraxmağa imkan var ya yox. Belə deyək də, bir rəis kimi mənlə danışmadı da, həm də ki, bir rəis kimi danışdı, həm də ki, bir eyni səviyyədə bir insan kimi danışdı mənə. Qayıdıb, yəni nəyə deyirəm, sən mənə qayıdıb ki, mənə icazə ver, rəis adamdır, o xəzəyənətdə belə deyək. Mənə bir icazə ver bir həftə vaxt. Mən oturdu, öz işimi araşdırım və biz sənə bir həftən sonra çağırıb, biz sənə bir qərara gələrik. Demək, yaxdır, belə sakit sənə, normal, idmançı adam idi özdə, özdarov adam idi, rus dilli, rus qızı iş neydi. Belə Rusiyyəni danışırdı mənə. Mən qayıtdım dala. Bir həftə keçdi, saat 4 idi təxmini, görürüm mənə çağırdı. Deyir, mən səni zona bıraxıram, amma bir dənə səni bir şərik, gəl səni bir şərt bağlayaq, deyirəm nə. Sənə təxmini bir ildən biraz çox soğuk olur. Gəl sən sakit otur günə, yəni ki, yetim uşaqsan, başa düşürəm. Nə lazım oldu, ehtiyacın oldu? Lazım deyil nəsə eləməyə, düzüb qoşmaq eləməyə, yəni ki, sadəcə ol, bir yerdə otur yenə, yəni heç nə yaradmağa çalışma yenə də. Yəni, deyil, mənim üçün fərqi yoxdur, mən sənə bağlayacağım, Mamedi bağlayacağım, Əkrəmi bağlayacağım, mənim üçün fərqi nədir, mən kimi qopuslarını görürəcəm, yəni ki, Karsa bağlayacağım, mənim üçün fərqi yoxdur. Bosa yetim uşaqsan, bilim əziyyət həddindən artıq çox görmüşsən, istəmirəm bu olsun da. Sakitcə dur. Sakitcə dur, hətta deyir ki, mənə, səni 6 ay qalmış, mən səni tez kömək eləyəcəm çıxmağa, tez çıxarsan. Dedim, mən yaxçı rəis. Çıxdım zona, zonlarda belə deyək, hörmətli bir yerlər vardı, Uqlavoy kimi deyilən yerlər, künc yerlər var. Orada da bilə-bilə, yəni yerləşdiriblər, zonun, belə deyək də, nəzarət altında olan işçiləri də, belə Stalovada işləyənləri, məsələn, Şirpatriyyətdə işləyənləri, nəcəb dicəldər, ona yerləşdirilər, yəni ki, belə deyək də, qara dünya, kriminal dünyaya aid olan olsan, heç biri olmasın, heç kim olmasın, da ki, yəni ki, hörmətli yerlər sayılırıq orada. Mən 3-4 ay oldum orada, mən də açıq deyim ki, mən o vaxtı, lap birinci 13-ə düşəndə, mən həmin yerdə qalırdım. Mən yerləşdirə 4-cü baraka, qapın ağzına.
yerleştirdiler. Kapının ağzında belediye yer sayılırdı, belediyeyi de. Yaxşı yer sayılır. Hə, yaxşı yer sayılmış. Oraya yerleştirdiler məni, oran atrenik vardı, o yerleştirdiler. Bilmiyorum, rəis tapışırıq, yani neredeyse, belki mən yoxlamaq istəyirdilər. Ve təxmini bir iki ay kaldım orada. Bir cəmat tanıyana kimi, başı, nə yaşayış gedir burada, nə prosesler gedir burada. Sonda neçə nəfər, barakda neçə nəfər olur? Barakda belediyeyi de, iki cərgə idi. İki yarustu koykalar idi, 50 nəfər, 60 nəfər, 70 nəfərə yaxın baraklar idi. 1, 2, 3, 4, 8, 9 dənə barak idi. 1300-1400 nəfərə məşğulların sayı çatırdı. Nəysə, bir iki ay keçəndən sonra mələsin qabununu tələb elədim, çıxım, çıxdım. Dedim, rəis, gəlin belediyeyə də. İki aydır məndən səs çıxmırdı ki, düz yox, sakit oturmuşsan, izləyirəm, deyir sənə. Dedim, mənə lap yaxşı. Mən sürdüm, deyim, sürdüm, nə problem olsa, mənə bir xəbərim, deyir, hə. Gəlin belə eləyək də. Deyim ki, siz mən sakit oturum, siz mənim mənliyimi toxunmayın. Deyir, sənin mənliyin nədə ibarət? Deyim ki, az çox eşitmişsiniz də, yəni ki, məni nə yaşayış yaşamışam da içəridə. Nə yaşayış yaşayıram. Mənə uyğun mənə yer verin, siz sakitlik görəcəksiniz. Baxdı mənə belədir, deyir, hara gelmək istəyirsən? Deyir ki, mən öz köylü yerimə qayıtmaq istəyirəm. Mən oranın cəmatıdır, bəziləri dəyişdi, bəziləri qalıb, oranın yaşayışını da bilirəm. Oranın da treningi vardı, bir tanışması idi. Biz də bilməm, nəyə görə bir Bakılar da, bəlkə tanışlar nəsə bir dürt turda pastayanı da. O da onu da mən qabağızı da nəyəsə gedənlər qabağı. Gelmişdim, treningi görüşdüm, dedim ki, birdən mən bura gələsi olsam, narahatçılığın olmaz, yəni sənin tərəfdə bir problem yaranmaz. Çünki sən mənə narahat eləməyən sonra mən deyənə narahatçılığın olur. Deyir ki, rəis izazı versin. Deyir ki, yıxmı, rəis mənə qatdı, yıxmı, işləri yox, ged ona. Distans yenə deyirəm sən, mənim üçün fərqi yoxdur. Sən nəsə eləsən, mən sən qulaboydan bağlayacağım, qapının ağzından bağlayacağım, ortadan aparacağım, razı ol, yox olan işdə aparacağım, deyir, mənim üçün fərqi yoxdur. Dedim ki, belədir bu. Dedim, ay, yaxşı. Beşləri yığdım, getdim. Həmin qulaboya, qulaboya, indi orada, deyə deyək də, mənim səviyyəmdə olmayan bir insanlar var idi, qalırdı. Onlar avtomatik olaraq beşləri yığıb çıxdılar oradan. Avtomatik. Elə oldu ki, öz başımın üstünə elə sinif yoldaşımı gətirdim. Elə mənim bir qaldı orada. Yəni yataq, yatdığın ikinci mərtəbə. Hə, ikinci yarusda. O da uşaq mən kimi strok çəkmirdi. Sakit strokunu çəkirdi. Öz adına uyğun sakit strokunu çəkirdi. Belə deyir, dövlət verici yeməyini yiyirdi, dövlət verici siqaret olan dedi, kimisi yetimçiliyini bir köməkli eləyirdi. Nəsə bir kupada qalmışdı o bir. Elə oldu, açığı deyim, sakit otura bilmədim. Aha. Elə mənim 7-8 ayım qalmışdı. Rəis dəyişildi, başqa bir rəis gəldi, başqa bir zondan çox pis gəldi. Başladı, belə deyək, mən kimi bir uşaqla, bir iki nəfər uşaqla var idi, onlar məndən yaşlıdırlar, 60 yaşları var idi, 50 yaşları var idi. Bu hörmətli insanlar bu yaşlıdırlar, yəni ki, onlar o heyində deyirlər də, nəsə ideya talqabat eləsinlər, az bor qapansınlar, o canlar az qaldı bunlar. Başladı bizim hamımızı karşısa yığmağa, karşısa bağlamağa, ki, güya bizi qorxusmağa, sıxmağa da, ki, biz nəsə bir fikrin birimizi gəlməsin. Onda 25-26-27 yaşım var, yenə də bayaq danışdığım ki, o ya böyüdüyüm bir belə deyək də, tərbiyə belə görmüşəm mən. Onda o haradasa qəbul edə bilmədim özlüyümdə. Başladım zonda ayəmi qatmağa deyibim. Mən hətta zondan çıxandan sonra mən atrenikimlə görüşdüm. Mənim atrenikim qayıdıb demişdi ki, mənə sən çıxandan sonra hətta 6 ayda oran əməliyyatçıları sən orada yaratdığın söhbətə elə yığışdıra bilmirlər. Danışacağım, ne elədim mən orada. Mənə bağladılar karşıya. Orada rəis də neynirdi zona? Orada kafe kimi fəaliyyət yerləri var, göstərdi. Hansı kimin imkanı var, pulunu geyib orada çörək yiyirdi. Yanını geyib gedirlər, imkanları var. Götürüblər o kafeyə, indi üzdən olaraq, belə deyək də, üzdən olaraq kimi bir adam qoyublar oraya işlətməyə. Belə deyək də, zon sistemində də tutaqların içində bu çox pis paxılırdı. Çox, yəni onların yaşayışlar tam ayrıdır. Yəni onun əli görüşməyə də ehtiyarı yoxdur, olmasın. Ya onlar bunlar yerləri təmizləyirdilər, pis işlərlə məşğul idilər. Götürüb ora belə bir adam qoyub ki, hansı ki ora qab-qaşıqlar zatları şey eləsin. Mən də o əsasən başladım qaldırmağa cəmaatı ki, yəni bunu da yığışdırım. Mən gedib rəislə danışacağım. Deməli, 7-8 nəfər cavan uşaq var idi. Elə mən paçlı yaşda idi, biraz yaşda məndən böyüdü var idi, biraz kiçiydi var idi. Onların içində bir laf köyünə tuşlardı var idi. Biz elə bir qərara gəldik ki, mən gedirəm rəisin danışmağa. Yəni, o putun bunların içində daha çox məndə idi. Əgər mənə bağlasalar, yəni döyüb bağlasalar, axşam saat 6-da həmin
o həmin ona uyğun obyektdə hamısını sındırırlar, tökürlər, həmin o kim kişiləri qoyur, həmin işçiləri də döyürlər. Yəni o işlər özləri də bilirlər ki, ora gedməz işləməyə, amma gedirlər. Axşam gəldi, mənə rəis gəldi, qaldırdı. Bu da 50-dən çox yaşı var idi, idmançı sportsmen idi. Girdim içəri, salam əleyküm, əleyküm salam. Hələ girən kimi içəri mənə boşum başladı. Sən mənə yol göstərməyi göstərəcəksin, necə zonu idarə eləmək lazımdır. Söyüşdü istifadə elədi o bir neçə dənə. Mən də həmişə demişəm, o dində də bir dənə söz var. Heç kim dini təkir eləmək yenə ki, sənə də dini təkir eləyən olmasın. Yəni ki, o özü o şəraiti yaratdı ki, 50 yaşındı kişini, mən də o mənə işlətdiyinə layiq sözləri, mən də onu cavamlandırım. Orada spor düşdü. Mən içəri girəndə mən gördüm 3 nəfər. Bu tərəfdə dubinka ilə dayanmış 3 nəfər. Bu tərəfdə dubinka ilə dayanmış. Onu bilirdim ki, bunun axırı nə ilə qurtaracaq. Tamamlandırdım bunu. Sözlərini. Mən döydülər atlar qarşısa. Təzədən bağladılar məni. Saat 6 tamam oldu. Vay, zonda səs-küy qalxdı. Aləm dəydi bir. Aləm dəydi bir-birinə. Zonu da nə etdilər? Mən dedim 2 dəqiqə yeri sındırsınlar. Onlar girdilər. Belə deyə rəisə aid olan hansı ki obyektlər var, hansı ki istifadə edir bu. Hamısını sındırdılar, tökdülər, dağıtdılar. Həmin ki, o yüzdən Allah hansı ki qoymadılar, qoydular o işləməyə. Onları döydülər, çırpdılar. Şükür Allah, heç kim öldürmədə eləmədilər. Bu, yəni ki, pis günə qoydular. Uşaqlar gecə ilə gətirdi, onları da bağladılar. Səhər gəldi rəis işə. Rəisin mən səsini kabinetdə ola-ola mən ucu karsda eşidirdim səsini. Onu bildirəndə nələr baş vermişdi. Məni təzədən çıxartdılar, qayıdıb dedilər ki, sən nə istəyirsən məndən, nə bilim filan, bəs məkan. Akadırsa, bundan qabaq hansı gedən rəis olmuşdu. O rəis yox, zam naçəllik, Şəmsəddin müəllim idi. İndi də, hətta Facebookda da məndə dostluğumda var bu insan. O məni bir yerdə çörək yedim uşaq var idi, o da rəhməti gedib. Nəsə, alim Qasımov, nəsə bir uzaq-uzaq qovumçuları çatır. Bu mən çörək yedim uşaqdır, bu həmin zam naçəllik. Çeyriz-çeyriz uzaq qoğum çatır. Bu qoğum da gedirdi onun yanına tez-tez, nəsə göndərilir evdən filan bəsmək. Burada akademisi mənim haqqımda onu danışıb. Bu bunu deyib ki, sən kimlə oturub çörək yiyirsin, sabı səni də başına axıracaq, səni də aparacaq filan bəsmək. Bu qayda bu yetim uşaqdır da, bu uşaq da elə bunu görüb də, bu necə yaşamalıdır ki? Mən də bacardım qədər onu kömək eləyirəm, bir yerdə oturub çörək yiyirəm, bu da uşağın yanına gəlib gedirdilər, eləyirdilər. Onun şortunu mənə tanıdı. Onun şortunu mənə tanıdı. Ona görə akas o rəisdən, təzə rəisdən gəlmişdən. O perivod, zamlaçənik perivodlər başqa zona, iki nömrə həbsxanaya. Təzə gələn rəisi də bu buna demişdi ki, səndə mən gedirəm, səndə bir dənə xahişi var. Stas adında bir şəxs var burada. Yəni ki, onun imkanı varsa, vaxtından qabaq məhkəməni bıraxdı. Belə deyə də, hörmət eləmədən şərti ilə. Bu da söz verdi buna. Kişi kimi konkret söz verdi, yaxdı. Nəsə, mənə qarşıda saxlayırlar. Uca 6 ay qaldı mənə qutarmağıma, məni də heç yeri göndərə bilmirlər. Yəni bir il uca qalmış, səni həmin ərazidən, zonuna göndərə bilmirlər heç yerə. Nə qobustana, nə bir şey, sən orada bitirməlisən bunu. Yəni, təzə qanun çıxmışdı. 6 ay qaldı qutarmağına, bir də görürüm, gəldilər mənim davam. Tez giyin, yığış falan, bəs məkən, dedim mən, nə olub, nə olub? 8-6 ay mənə içərdəyəm. Nə olub, nə məsələdir? Yox, giyin, mən çıxmışam, belə deyək, tümə paltarındayım, spisovkadayım, qarşıdayım. Yoxu deyil, qrajdanski paltar giyinir. Mənim qrajdanski paltar, mən qarşıda mənim qrajdanski paltar aldı. Gediblər zonda kimdənsə tanışdan, zatdan götürür, şal var, mal var, məni giyindiriblər. Bir də görürəm, mənə çıxartdılar məhkəmə. Rəis oturub, məni qırğın eləyən rəis. Hakim oturub, prokuror oturub. Mən də girmişəm keçal. Yenə də girmişəm, düşünəcə, avtomatik olaraq uca bilmirsən sən hara gedirsən, o qədər problemlər görmüsən, o qədər şeylər görmüsən ki, döyüblər, aparıblar, göndəriblər, sürüyüblər, ay nə bilim, dayaq, oqqalar görmüsən, bilmirsən nə gözləyərsən də. Uşu qalxmışam içəri, baxıb, bilmirəm nə gözləyir, mən hakim mənə baxır, deyir ki, sən özü təqdim elə bir öyrənməyiblər. Deyir, başa düşməyəm, mən şəhərə gəlmişəm. Mən bəyəm edir ki, mənim adım Stasdır, sonra. Bu qayıdım, deyir ki, bu rəisə qayıdım, deyir ki, sən bunu məhkəməyə nəyə çıxarmısan, bunu danışırsan sən bir bax. Budur qayıdım rəsmələ, deyir, Stasi yaxsı da qutar gəlir, alfamil önləri sənə, deyirəm ki, alfamil önləri, flankəs, flankəs, yaxşıdan islamdan sonra. Deyir, sən hara uşağısan, hakim mənədir. Deyir, internatda uşağım, yetim xanada vermişəm, sonra. Deyir, sən çölə çıxsan, sən harada qalacaqsın?
Deyim, şükür Allah, bugünə kimi mən hara gelmişəm, dövlət mənə harası da olsa yerləşdirib də. Yəni, küçədə qalmamışam ki, haradasa olsa mən yerləşmişəm. Yaxçı, pis, axır da, küçədə yatmadım. İndi çıxaram, yəqin harası yeri belə eləyəcək də mənə. Cüzün çövür bir rəisə qayıdıb, deyir ki, bunun qalmağa heç yeri yoxdur, bir mən hara aparacağım, hara bıraxıram. Deyir, sənin nə işin qalıb? Aparıb, deyir, mən bunu bağımda saxladım. Bu, mənim burada şu ömrümü girib. Burax, bunu çıxsın, geçsin. Çox. Pesat vurdular, da sırışlı. 6 ay qabağcıda özünü yaxşı apardığını görə, Karstan, özünü yaxşı apardığını görə, zonda bu boyda həqiqəmə qaldırır ki, mən zondan qovdular, belə deyək. Böyle 2 saat, 3 saat keçdi, mən çıxdım, böyle zondan da xəbər göndərdilər, dost tanışlarım var idi, gəldilər, çıxdılar, həmin o hükməli uşaqlar da var idi, bir iki nəfə yetim uşaqlar vardı, gəldilər, mənə qarşıladılar, neftçilərdə mənim üçün bir ev tutdular kirəyə. Yəni orada qaldım. Belə deyək, çölə çıxandan sonra 5-6 ay, 1 ilə yaxın sakit həyat yaşamadım. Söz-söhbətlərə də getdim, razborkalara da getdim. Onu bir, nə bilim, bir çağdan zaddan üstümdə də gəzdirirdim. Belə deyək, blatna romantik olurdu deyək. Dostlar, sizlərə Herbaflora şirkətinin yeni bir məhsulunu təqdim etmək istəyirəm. Kurkumon reseptsiz buraxılıb, dərman vasitəsi deyil. Siqaret çəkənlər üçün orqanizmdə olan zərərli maddələrin təmizlənməsində xüsusi rol oynayır. Həzmi və iştahanı yaxşılaşdırır. Orqanizmimizi, xüsusilə qanı və qaraciyəri zərərli maddələrdən təmizləyir. Xərçəngin profilaktikasında nömrə bir vasitədir və orqanizmi dərmanların zərərli qalıqlarından təmizləyir. Gündə 3 dəfə yeməkdən yarım saat öncə. Elə oldu ki, intilaş şahlarına təzdən münasibət, mən əvvəl oxuyanlar, zədə əksər halda belə elə intilaş şahlarına münasibət başladım qurmağa. Elə mən də böyüyən bir qızla da təzdən münasibət qurdum, o ilə də bir həyat ailəsi, ailə də qurdum. Mənə bir sər gəlirdi o. Mənə qabağıma indi yoldaşım gətirib çay qoyurdu, yemək qoyurdu, ayağıma içi su gətirirdi. Bilirsiniz, mənə ayağıma birinci dəfə içi su gətirəndə mən düşünəcə qaldım. Mən o hissiyyətləri məsələn bildirə bilmirəm də. Bu nədir? Bilirsiniz, yəni ki, yəni mən belə bir istiyini görməmişəm həyatımda. Kimsə mənə bir qulluq eləsin. Və axır belə deyirdi, ailə istiliyini mən gördüm. Gördüm, ailə gördüm ki, yəni ki, bu həyatdan başqa, başqa bir həyat da var. Başladım uca işləməyə. 2019-cu ilə qədər mən dayanmadan pastayan işləmişəm. Şükür Allah, günə 50-60 manatlı mən evə gələndə, mən dedim ki, mən pul qazanmamışam bugün. Yəni, 3-4 dən yerdə bir nəfəs olub işləmişəm. Yəni ki, özümə də xoş gəlirdi. Yəni, belə deyək də, halal pulu xərcləmək, o kayfı tam başqadır, həqiqətən belədir. Yəni, haram pulu sən oğurluq eləyirsən, o pulu xərcləyirsən, onu düşünəcə, gəldi, getdi, üstündə spiska da çöpü qalmır. Amma halal qazandı onun pulu, yəni, bəhərəsini görürsən, hər tərəfli. Yəni, telefon o pulla qalırsa, o telefon bir xeyləm dişləyir, halam aldığın telefon o... Hansısa bir evdə xəstələnən olacaq, ya hansı bir problemi yanacaq, sən məcburum onu satacaqsan ki, yenə də hansı bir ziyanı xərcləyəcəksən, yəni ki, mümkün deyil də, o olmayacaq onu. Elə oldu ki, mən Teres, qoşum, Araz Əhmədov var bizdə, intinat uşağıdır, intinat uşaqlar çox kömək eləyir. Mən onu tanış elədilər, o mənə kömək elədi bir sənədləri toplanmağa, eləməyə. Mən dövlət tərəfdən ev aldım. Elə köçdük bura, Asansır qəsəbəsində. Sonra oldu bizdə, mən gəlib çıxacaq, biz karantin oldu, mənim yoldaşım getdi rayona. O, anası doğması yoxdur, analığı var da belediyədə. Getdi ora, karantin düşdü, yollar qapandı, bağlandı. Mənim icazam var idi işimə görə, kuryer kimi. Özü bilirsən, hər yerdə o momentdə kuryerdə işləyirdi. Yaxşı da pul qazanırdı. Günə bir 150 manat pul biz rahat qazanırdıq. Nəyəsə, biz ucaq 8 ildir, bəlkə biz evliyik. Bizdə bugünə kimi, yəni ki, Allah ilə qismət eləmir, belə övladımız olmayıb. Yoxdur. Yəni ki, orada nəyə bağlıdır? Yəni, yenə deyirəm ki, yoldaşımın internat uşağıdır. Yəni ki, internatda o vaxt 90-cı illərdə soyuqları biz çox görmüşük. Qadınlarda da bu soyuğa görə çox bir problemlər yaranıb. Maliciyə ona ehtiyac var, biz belə deyək də, geyib yoxlamışıq bir neçə də yerlə, 2 də əməliyyatdan keçməlidir, 6-7-8 minə yaxın bəlkə xərci var. O da yəni imkan yoxdur. Yəni onu biləndən sonra açıqdı, mən biraz, həm də yoldaşım da uzaqdadır, yanımda deyir, mən biraz stres vəziyyətində düşmüşəm. Başladım biraz içki ilə.
Və bir sürəcə, yəni mənə qalanda o boyda əziyyətləri görəndən sonra mən hər şeydən çəkildim kənara ki, mən öz görmədiyim ailə özüm çalışım qurum. Belə bir xəbər gəldi ki, övlada sən sahib ola bilmirsən. Səbəbi də nə? Hansı bir kağızlar? Adam istər-istəməz mənə pis təsir elədi. Valla belə deyək də, o deyirlər, qarantin zamanı olub ki, SMS-siz çıxırsan, polislər əlbəttə ki, hiss edir səni. SMS-dən çıxırsan, heç bir yaxın durmur, az qalıb deyirsən ki, bax, bax, bax. Bu yəni bir şeydir, burada narkotik vasitəsi, bu həmin o kokosdur, bu patıdır, onun kimi bir şeydir. Hələ bir həmin adamlar hiss edirlər, nədir, sabotinik deyilən bir şey var da, Ruslarda da, bir yerdə oturaq, yeyəcək. Onlarda nə lazımdır könül narkomanlara? Spiç sponsor olsun. Mən gündə bir 150 manat qazanan adam, onun dursu köylü narkomandı, ona nə lazımdır? Yəni ki, mən 30 dursun bu mala. Neysə, bir yataqana var idi. Bir gün gəldim ora, mən dedik ki, mən də yenə deyirəm ki, mən gizlənmirəm onu. Mən həbsxanada da, belə də, yəni ki, çox bir natıq narkotik maddələri bu kokos patıdan başqa. Dadına baxmışam, xoşuma gəlmir, dadınca heç vaxt düşməmişam. Bir iki dəfə gün istifadə edəndən sonra istədiyim vaxtı tərgizmişəm, rədd eləmişəm. Bir partiyada bu geran deyilən bir şey var idi. Onu 3-4 gün istifadə elədim. Bir 3-4 gündə bir dəfə prosto güzgüdə özümü gördüm. Mən necə qocaldım, ah, bunu çəkəndən sonra nə hala mənə saldı. İnanırsın, mən ondan sonra mən onunla yaxın durmadım. Deyə irgəndim. Nəysə, mən də belə bir çıxmasın. Yenə də bu qaydıram öz bu narkotik gördüyüm hala. Mən deyir ki, kokos var, keçsən probeliyəsən onu, başımı qatıcı. Mən də kokos indi kokain bilirəm də, kokain də qramı ilə 400 dollara da neçədir, bağlı bir şeydir də. Dedim, abi, mənə kokosuzda da imkanım var, nədən istəsən? Deyik ki, yox, 30 manatdır qramı. Dedim, 30 manat nədir? 30 manat kokos olar. Dedim, abi, belədir də, düşsən pul ver, gedim alın. Dedim, gedə probeliyəm. Qardaş, bu, mən bunu narkotik deməyə dilim də gəlmir. Bu, konkret psixotrop dərmandır. Kokosdur, patıdır. Konkret psixotrop dərmandır. Onu bir dəfə, iki dəfə qəbul edən adam ondan əl çəkmir. Yəni, hətta mən ucə bir ildən çoxdur, bəlkə bir ildə keçib mən tərqizmişəm onu. Mən hətta bugünə kim dərsə yuxudu da hərdən görürəm ki, mən bu malın axtarışındayım. Yuxudu təksun üstündə dururam. Yəni, mən o, irgənmişəm onunla. Var ki, tərqizi bir insan, mən irgənmişəm. Mən 3 dəfə xəstəxanada olmuşam. Mən oradan çıxıb, amma mən bilmirdim, elə rehabilitasiya olmalıyam mən. Yəni, beyində bu qalır, mən ondan başqa anlayışım da yoxdur. Mən oradan çıxdım, mən görürəm, düşünürəcə, yəni, bu qıcıqlanma qalır da çəkmir. Yəni, mən nəsə istəyirəm, mən nəsə çatmır. Mən özümü sakitləşdirə bilmirəm. İçki içirdim, oturub, deyirəm ki, bəlkə bir dənə yiyib içim. Qəşərim bir dənə yeməyə, içməyə qoymuşam qabağıma. Yox, nəsə çatmır, nəsə nitodur. Yeni düşdüm onun axtarışına. O ilə belə, bir zaxodda, müalicədən sonra mən bir də motosikletim var idi, bir 5000-6000 yaxın qiyməti var idi. Mən o əziyyətlə, zəhmətlə qazanmışam. O belə getdi. Heç inanırsın, mən heç bilmədim o pullar hara getdi. Yəni, halsı vəziyyətdir. Yəni, belə deyək də, mən indi deyirəm də, bu nə kayfdır ki, sən belə oturmuşsan. Heç bilmirsən neynisən, heç bilmirsən nə oyun çıxardın, heç bilmirsən başıma nə oyun çıxardın var. Yəni, bu kayf deyil də, bu, deyirəm də, psixotrop dərmandır, bu adamın başından özündə bu kibir qeyir insanı. İkinci dəfə mən xəstəxanaya yenə cəhb elədim, özüm getdim. Getdim əştəxana qabağa, 30 deyil, cibimdə bir telefon var, getdim o 10 manata satdım, yox, pul elədim özümə, getdim əştəxaya. Böyük çıxmasın, malım da var idi daşı belə. Prosto bir sünəcə, istəyirəm tərqizim, amma alındıra bilmirəm onu, bilmirəm nə saxlayır mən. Getdim özüm məştəxaya, qəbul çıxdım bu zamin doktor həkimi qabağa. Dedi ki, sən bir dəfə olmuşsan axı. Dedim, mən zamin həkimi olmuşam, indi nə bilim, belə oldu, bir kömək elə gəldi. Qardaş, mən 5 gündən sonra mən qaçdım orada. Mən qala bilmədim orada, 5 gündən sonra. Mən bilmirəm də, mənə dartırdı da bu, mən bilmirəm onu nə deyim də ona, dartırdı adam. Qardaş, mən həkim deyə, bəlkə qalasan, hara gəlsən? Yox, yox, mən gəlim, yalanı yaran bəhanə elədim ki, güya gəlib yaramı sağaldıracağım, ne edəcəm? O şəhəm qaçdım oradan, qaçan kimin axıda getdim, mal tapdım. Bir gün birincisində mən oturmuşam, bir otaq var idi orada. Həmin bu psixotrop maddəni qəbul eləmişəm. Görüm, yoldaşım girib içəri, görüb mənə halıma. Qısaca danışım ki, açıq edin ki, mənə bəlkə bu günə kimi, belə deyək də,
Davada zatda bəlkə mənə döyən olmuyor, bəlkə döyülməmişəm belə deyə. O deyirlər, notunu iki nəfər zibil kullamağa göndərə bilər. Bir anasıdır, bir həyat yoldaşıdır. Mənim əməlli başda döyüb orada həyat yoldaş. Şapat deyib əməlli başda. Mindirib mənə taksiya, gətirib evə. Deyəsən, bu tərqisiz deyirsən, yəni mən sən özüm öldürürsəm axırı. Nə bilim, o müəmmiyyət mənə həyat döndərdi də. Hər bir ki, mən də orada reləyim fırlattı. Dərmansız, həkimsiz, sistemsiz, heç nəsiz, mən evdə bir özümü çadır vurmuşdum. Birisi də tər, soyuq, susisi gəlir, nə bilim nə. Mən üçün addeyini vanna alıb gətirib evə ki, mən o vanna içini girim ağrıyanda, sümüylə sındırır axı, ora girim. O şimdi mən get 2 həftə yaxın, içki, miski, nə bilim, babeləçi. Adi bir zəng, mən dostuma zəng elədim, hansı ki belə şeylər prosif idi. Mən həmişə oyunda zarafatlaşırdım da telefon. Deyirəm, pulum var, deyirəm, yoxdur. Vermirəm, nə belədim, mırtlaşırdım bir-birimizdə. Adi bir əmin mamətdə mən o zəng elədim ki, necəsin, abadır, deyir, sağ ol. Məndən soruşur ki, necəsən? O beynimdə yazıldı, qaldı bu günə kimi. Deyirəm, ağrıyıram, vəziyyətim biraz pisdir. Mən qədər, qardaşım, neyim sən üçün? Adi bu şey, adam elə, mənə elə zist elədi bu. Deyib ki, yenə narkotik axtarsın, adın neyim sən üçün? Deyim, gələndə bir dənə çıxış mənə aldı, içim bu, qurdu öldürüm də. Yəni ki, mən bir şey içirdim, sönənə kimi. Yarım litr bir nəfəsə başımı çəkirdim, gördüm, gəldi, tələbat gəlirdi. Mən bir nəfəsə arağı çəkirdim başına. Mən o şey, o belıçki deyilər, ustarda, həddi daha çoxdur. Deyim ki, cəhənnəm, bu belıçki gəlsin. Mən içkidən sonra sağalaram, mən bilirəm ki, çox gözləm, mən içkidən sonra sağalacam. Amma bundan mən canımı qutara bilmirəm. Üstəgə deyirlər, lomka, ay, qaraciqər partlayıcı, ay, nə bilim, nə, nə. Hamısı yalan söhbətlərdir. Lomkada hələ ölən olmayıb. İçkidən ölən olub teyrozdan. Amma lomkada hələ olmayıb. Sadəcə onu dözmək lazımdır. O dözmək üçün yenə də demək istəyirəm ki, bu əsas bu həmin bu narkomanların yaxınlarına. Yəni onlardan üst göndərməsinlər. Ki, ay, mənim oğlum narkoman oldu, filan, bəs məkan. Yəni ki, yeganə bir şeydir ki, əgər bu insan təqizmə bir faizi, hansı bir prosenti varsa, o reləni orada içəridə beyində fırlatmaq üçün ancaq onun yaxınları ola bilər. 100 dəfə həstəxanaya göndərim. Nə bilim, haraları göndər, mümkünatı yoxdur. Yenə də qaçacaq, onu da alacaq. Yəni, yenə də bu psixotrop dərmandır. Bunu neynədilər, kim bıraxdı, kim neynədi? İndi şükür Allahadır, bir il, iki ay yaxındır. Mən buna heç yaxın durmuram. Neçə il istifadə eləmişsiniz? 2019-da, bu tarixləri də biləm, 2019-da, sentyabr, oktyabr, noyabr aylarında birinci dəfə dadına baxdım. Və 2021-ci ilin hələ sentyabr, oktyabr ayında bu gəlməyə yoldaşım apardı evdən. O vaxtdan bu günə kimi mən ona yaxın durmuram. Amma şükür Allah, bu səhər tezdən rahat yuxudan dururam, rahat çayımı içirəm, nə ağrım var, nə bir tələbatım var, nə bir şeyim var, sərbəst şəkildə 20 kilodan çox mən kökəlmişəm. Yəni bu fəsadları da deyim sizə. Adi bu narkomanları istifadə edənlər kimdir? Mənim adıma bax yalandan vöyün açdırıblar, mənim adımı şirkətlər açdırıblar. Vay, narkoman olduğunuz halda. Bəli, bəli, olduğumuz halda mən gəlib 20 manat veriblər ki, geyim mal alım özümə. Bura qol çək, ora qol çək, ağılsız hal. Və hal-hazırda heç yerdə işləyə bilmirəm. Mənim adımın iki dənə iş yeri var. Vay, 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 vay. İki dənə biri əsas iş, biri əlavə iş. Özdəki olar Bakıdadırlar. Mən heç bilmirəm, bunlar kimdirlər, nədirlər, nəticə yazmışam. Bir neçə də o dövlət orqanı qurumlara yazmışam. Hamısı deyirlər ki, məhkəmə ilə onu şey eləməlisən, səhl eləməlisən. Mən də dedim ki, məhkəmə ilə həll eləməyə mən razıyam. Amma sadəcə olaraq, mən işləmirəmsə, mənim gəlirim yoxdursa, mən onu necə məhkəmə dövlət rüsumunu ödəyim? Məşğullara müraciət eləmişəm, işlə əlaqədar. İki də iş yerim çıxıb. Əsas və əlavə. Birini görə mən qamış toxuyan ustasıyam. Birini görə ki, mən fermer ustasıyam. Mən onu hala, mən iynəyi görüb qorxan adamam. Mən heç bilmirəm, bunlar nədir, vaxşı. Vay, vay. Mən görə orada işləyəm, heç bilmirəm, nə söyləyəm, mən hal-hazırda, nə, həmin onun hamısı axırıdır, bu narkotika axırıdır hamısı. Yəni, mən onların, mən özümlə, mən qırışdım, qutardım. Özümü yığışdırdım. Özümdə müharibə apardım, qutardım bu müharibə. İndi mən bunun ardıcıllıqları yığışdıra bilmirəm. Gəlib indi bu vergilərdən zəng eləyiblər. Bu 500 min manatı indi görün neçə milyon abarot vurublar. Nə qədər qaranlıq Allah bilir nə oyun çıxardıblar bu ilə. İndi onu deyiblər ki, çox MMC açıblar. Çox kimi ki, onu bankrot edəcəklər. MMC-nin bankrotlaşma deyirlər. Amma əlavə ondan da başqa sədərədə hansı bir sıxlat götürüblər, nə götürüblər. Sənin adıma. Adıma 6000 şəxsi mənim öz adıma bu borcum var. 6000-ə yaxın. Düz yazmışam prokurorluğa, deyiblər ki, araşdırma aparılır. İndi bilməm axır necə olacaq. Yəni ki, o da indi araşdırma nətər qutaracaq. Qaldı ki, bir də işlə bağlı. İşləmək istəyirəm,
Amma qeyri-qanuni kimdir kimisi işləyən? İndi o vaxtı hazır sələməli olurdu. İndi cəmaat asandı ki, vergiləri ödəsin, kim ki yoxlanış gəlsin, başlarını oynatsınlar. Yəni qeyri-qanuni adi bir kuryer də düzəldə bilmirsən sən. Praktikamda 10 ildən yaxındır maşın sürməyə də, motosiklet sürməyi idarə eləməyə, həm də motosiklet ustalığı da bacarır, motoru yığıb-yığmağa. Adi mən motoplazada olub, məsələn, mən ora usta tələb olunurdu, gedə bilmirəm onu işləməyə. Biləm ki, 50 ayaqlı məni götürə bilərlər, 700 manat normal maaşı da verir, amma gedə bilmirəm. Ki, mən iş yerim fakt çıxır, var. Qeyri-qanuni heç kim işləmək istəmir. Əsas odur ki, bu yəni nə həyatda çətinlik olsun ki, bu içkidə əsas bu psixotrop maddələrdə, narkotiklərdə, onlarda rahatçılıq, yüngüllük axtarmır, yoxdur. Siz bir gün hansısa bir onu istifadə edib yaddan çıxardırsınızsə, sabahsı gün siz əlinizdə nə var, hətta mənliyiniz belə gedəcək. Yəni ona yaxın durmayın ümumiyyətcə. Üstəgə də belə deyək də, iki həyat var da bizdə. Qanuni həyat, yazılmış qanunlar və yazılmayan qanunlar var. Yəni, hər ikisi də o tərəfdə, bu tərəfdə müəyyən bir səviyyədə bir-birinə hörmət də qoyurlar. Yəni ki, mən demirəm, o həyat pisdir, mən deyə bilmərəm, bu da bu həyat pisdir. Sadəcə onu hər yerdə bir insan kimi əsas və kişi kimi yaşamaq lazımdır. O da yenə də təkrarlayıram, narkotik vasitəsi bu tərəfdə onu mübarizə aparır. Onu açıq-aşkar deyirəm, çəkinmirəm də. Dövlət tərəfdən mübarizə aparılır. Yəni o vaxt özünüz bilirsiniz, görünə məhlələr var idi, notlar var idi, avtoritetlər var idi, barmaqla sayılırdı ki, kimisi məsəl üçün narkomandı, o vaxtı deyirlər, filan kəs narkomandı, yəni imkanı var, kostümdə zatda, yəni ki, o vaxt narkomanlar tam başqa cür idi. İndi narkoman adı çox biabur addır. Yəni, kimi xoşuna gəlmək, məsəl üçün, valla mən indi oturub fikirləşirəm, mənim tüklərim biz yanır ki, kimsə deyib ki, mənim yoldaşım var, bu narkomanın arvadıdır. Adamı tükür biz yani. Kimisi deyir ki, bu narkoman anasıdır, bu narkoman bacısıdır, onların nə hürmət olacaq? Yəni, onları fikirləşmək lazımdır əsas. Sonra, dalınca yəni ki, düşməyin bunun. Heç cürə, heç cürə. Yəni, malicəsi, zadıdır, hamısı boş-boş şeylərdir. Özünüz tərqizmək istəməsəz, tərqizə bilməyəcəksiniz. Amma nəyə görə o şərait yaranmalıdır ki, sonra da fikirləşməyə çıxı gəlin, mənim nətər tərqizəm. Bax, qardaş, bir də mən istərdim ki, bizim sponsorumuz var, Herbaflora şirkəti. Bunun içində təbii bitkilərdən hazırlanmış müxtəlif cür məhsullar var. Yəni, kurkumundur, siqaret çəkirsənsə, onun üçün xeyir olacaq bədəndə zərərli maddələrin çıxarılmasında. Və bir çox çayları var, sonra qara zirə yağı var, yəqin məlumatın var. Bunu sən istərdim ki, sponsorumuzun adından hədiyə verib istifadə edəyəsən. Elə evdəkilərə də təqdim edəyəsən, məsləhətli bir məhsullardır. Canınız sağlam olsun, inşallah tez bir zamanda övlad sahibi olasınız. Atalım sən qardaşım. Ən gözəldir. Necə deyərlər, xoşbəxtlik ailə sahibi olmaq, ata olmaq. Həyatın mənasıdır, əlbəttə ki. O xoşbəxtliyi yaşayasan, mənə də zəng eləyəsən ki, Nail, oğlum olub, qızım olub, gəl qonaqlıq verirəm. İnşallah, inşallah, Allah razı olsun. İnşallah. Bura Azad Həyat Rehabilitasiya Mərkəzidir. Narkomaniyadan əziyyət çəkən hər bir kəsin ümid yeri buradır. Sağalmaq üçün buranı tövsiyə edirəm. Salam, salam. Necəsiz? Nə var, nə yox? Canavardan. Həmid müəllim Azad Həyat Rehabilitasiya Mərkəzinin rəhbəridir. 2 ildən yuxarıdır. Azərbaycan Respublikasında biz bu fəaliyyətə başlamışıq və çıxış yolumuz var. Zulo istifadə edilmişəm. Valideynlərə səslənirəm ki, uşağınızın narkotika verdiyi pulu elə müalicəyə versəz, yəni özünüz də nəticəsini görəsiniz. Sağalmaq olur da, reabilitasiya mərkəzində. Burada olur, başqa yerdə olmur qardaşım. Qoca, bəli. Neçə vaxt idi istifadə edirdiniz? Səhvətin vaxtından. Bir də hal-hazırda neçə gündür buradasan? 125 gündə ayıram, heç nə istifadə etmirəm. Hər səhər heç nə axtarmıram, nə narkotika axtarıram, nə barıq axtarıram. Allahın da olsun çıxış yolu var. Bəli, elə isə dostlar, siz də tələsin və sağalmağın yolu reabilitasiya mərkəzidir. Elə bu an zəng eləyin və sağlam həyatı yaşayın. Xalq təbabətinin qızılı sarı kök, ən saf halı ilə kurkumon kapsulunda. Tərkibindəki tam təbii sarı kökün gücü ilə kurkumon, xərçəng hüceyrələrinin əmələ gəlməsinin qarşısını alır. Orqanizmi toksinlərdən təmizləyərək
qaraciyəri qoruyur. Ürək damar sistemi xəstəliklərinin yaranma riskini aradan qaldırır. Həzmi və iştahı yaxşılaşdıran kurkumun həmçinin mədə bağırsaqlarda xroniki xora və eroziyalarının sağalmasını sürətləndirir. Qanda şəkərin və xolesterinin miqdarını normaya salır. Dəri xəstəlikləri, xüsusilə psoriaz zamanı çox effektivlidir. Kurkuman ilə sarı kökdən sağlam köklərə.